Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ve bu bizim Ebu Hureyre radıyallahu anhu barasında ikinci dersimizdi. Ve bu derste Rafizilerin ona attıkları iftiralardan bir neçesine cevap vereceğim. Ve bu iftiralardan birincisi Ebu Hureyre'nin çok hadis rivayet etmesine karşı onların ireli sürdükleri şüphelerdir. Yani nece oldu ki 3 il ərzində Peygamber sallallahu aleyhi ve sellemin diğer sahabelerinden daha çox hadis nəqletdi. Ümumiyyətlə, Ebu Hureyre radiyallahu anhunun çox hadis nəqletməsinə bir çox səbəb var. Və bu səbəblərdən birincisi budur ki, o, Əshab-ı Suffadan idi. Əshab-ı Suffa, Peygamber sallallahu aleyhi ve sellemin məscidinin kənarında bir kölgəlik düzeltmişdiler ve o kölgəlikdə kasıb ve yoxsul sahabeler kalırdı. Ve Ebu Hureyre de o sahabelerden idi. Suffa ehlinden idi. Ve bu sebepden daima Peygamber sallallahu aleyhi ve sellemin yanında olurdu. Ve 3 il ərzində demek olar ki, onun yanından ayrılmamışdı. Ve bu esas sebeplerdendir. Həmçinin Ebu Hureyre Peygamberden hadis rivayetine ve onun sözünü dinleyip onu hifz etmeye ve onu insanlara nəqletmeye həris olan şəxslərdən idi. Ve en esas sebeplerden de biri Peygamber sallallahu aleyhi ve sellemin onun hifzi üçün dua etmesiydi. Necə ki Peygamber əmisi oğlu Abdullah İbni Abbas radiyallahu anhuma üçün de belə dua etmişdi. Dua etmişdi ki Allah'ım onu dində fəqih et. İbni Abbas üçün belə dua etmişdi. Həmçinin dua etmişdi ki Allah'ım ona kitabı və hikməti öyrət. Və doğrudan da Peygamber sallallahu aleyhi ve sellemin duasının bərəkəti ilə istər hədis elmində və istər təfsir sahəsində İbn Abbas Əhl-i Beytin alim olanlarından birisidir. Və bu şəxslərin sırasında Ebu Hureyre də var. Hansı ki Peygamber sallallahu aleyhi ve sellem onun hifzi üçün dua etmişdi. Və bu hadisi Buxari 4-cü cild 247-ci sayfada nəql edib. Həmçinin İmam Müslim 2492-ci sayfada. Və Peyğəmbərin Ebu Hureyre üçün etdiyi duasından sonra Ebu Hureyre deyir ki, bu duanın bərəkəti ilə mən daha Peyğəmbərdən eşitdiyim heç bir şeyi unutmurdum. Eşitdiyim kimi hifzimdə saxlayırdım. Və rafizilərdən kimsə bu hədisə, yəni Peyğəmbərin Ebu Hureyre barəsində nəql etdiyi Ebu Hureyre üçün dua etməsi ilə əlaqəli bu hədisə şübhə ilə yanaşırsa, o zaman öz kitablarına müraciət edə bilər. Çünki bu hədis Biharul Anvarda 18-ci cild 13-cü səhifədə nəql olunmuşdu. Və əslində burada təəccüblənəcək bir şey yoxdur. Çünki Qur'an-ı Kerim 6200 ayədən
çok olan bir kitabdır. 6200'den çok ayeti var Kur'an'ın. Ve bugün Kur'an'ı hifzinde ezber bilen yüz minlerle, belki de yüz minlerle şahs var yer üzerinde. Hansı ki Kur'an'ın ayeleri Abu Hureyre radiyallahu anhunun nakletdiği hadislerin sayından çoxdur. Çünkü Abu Hureyre 5374 hadis nakledibsə Kur'an'ın ayeleri 6000'den de artıqdır. Necə olur ki hifslərin körlandığı və yaddaşların zəiflədiyi bu dövrdə 6000'den çox ayəsi olan Qur'anı əzbər bilən yüz minlərlə şəxs var, amma hifslərin güclü olduğu, yaddaşların güclü olduğu o dövrdə Abu Hüreyrə kimi bir şəxs 3 il ərzində Peyğəmbərdən 5374 hədis nəql edə bilməsin. Elə bu müqayisə haqqı bilmək üçün kifayət edir. Və necə ki, məşhur Şiə alimi Ən-Nəcaşi öz ricalında 2-ci cilddə 399-cu səhifədə nəql edir ki, Hişam İbn Muhammed İbn Saib, hansı ki öz elmi və fəziləti ilə məşhur idi və o Cəfər Sadiqə şikayət edir yaddaşının və elminin zəifliyindən, elmin unutqanlığından və sonra Cəfər Sadiqin yəni duası nəticəsində Allah Subhanahu taala ona öz elmini qaytarır, hifsini və s. Bunu Nəcaşi öz ricalında nəql edir. Əgər Cəfər Sadiqin duası nəticəsində bir şəxsin hifzi güclənirsə, elmi özünə qayıdırsa, Peyğəmbər sallallahu aleyhi və səlləmin duası nəticəsində nə üçün bir şəxsin hifzi güclənməsin və elmi artmasın? Həmçinin Səqələyin hədisi ilə əlaqəli keçən dərslərimizdə nəql etmişdim. Şiə məzhəbinin raviləri barəsində bəzi məsələlərə toxunmuşdum. Hansı ki bu ravilərdən elələri var, məsələn Zurarə İbn Əyun, bu ravi tək özü imamlardan 2000'dən artıq hədis nəql edib. Həmçinin Əbu Basir. Demək olar ki 3000'dən artıq hədis nəql edib. Tək özü. Əgər bu Zurarə İbn Əyun üçün və ya Əbu Basir üçün və ya Cabir Əl-Cu'fi üçün mümkündürsə, yəni onların tək olaraq imamlardan 2000, 3000, 4000, hətta 10000 hədis nəql etməsi mümkündürsə, bəs Əbu Hüreyrə radiyallahu anhunun Peyğəmbər sallallahu aleyhi və səlləmdən 5000'dən artıq hədis nəql etməsi nə üçün mümkün olmasın? Hansı ki Peyğəmbərin mübarək duasına məzhər olan sahabələrdən biridir. Və bayaq sənədini Biharul Ənvardan qeyd elədiyim o hədis ki var idi. Hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləm Abu Hüreyrəni hifzi üçün dua etmişdi. Və qeyd elədim ki, bu Biharul Ənvarda 18-ci cild 13-cü səhifədə var. Və həmin yerə müraciət etsəz, görərsiz ki, orada Alləmə Məclisi belə bir bölüm açıb. Bəbu Mu'cizatin Nəbi
fi isticabeti duaihi. Yani Peygamber sallallahu aleyhi ve sellemin duasının yani kabul olunmasında, Peygamberden dua istenilmesi meselesinde Peygamberin möcüzeleri böyle bir bölüm açır. Ve bu bölümde Peygamberin Ebu Hüreyre için, onun hifzi için dua etmesi hadisini Meclisi həmin kitabında nəql edir. Və bu məlumatlar bu məsələdə kifayətdir. Abu Hüreyrə radiyallahu anhuya atılan iftiralardan biri də budur ki, hansı ki o, Peyğəmbər sallallahu aleyhi və səlləmin namazda səhv etdiyini, yəni namazı qısa qıldığını və ya artıq qıldığını və ya namazda hər hansı bir səhv etdiyini nəql etmişdi. Və iddia edirlər ki, Abu Hüreyrə bu hədisi özündən uydurmuşdu. Hansı ki bu hədis Buxarıda 1229-cu nömrəli hədisdə, həmçinin Müslimdə 573 nömrəli hədisdə nəql olunmuşdu. Və bu iddianın cavabında mən deyirəm ki, əvvəla bu hədisi, yəni Peyğəmbərin namazda səhv etməsi hədisini tək Əbu Hüreyrə nəql etməyib. Bunu İbn Məsud, həmçinin İmran radiyallahu anhu da nəql etmişdi. Bu birincisi. Və ikincisi, bilmək lazımdır ki, əslində Peyğəmbər sallallahu aleyhi və səlləmin səhv etməməsi fikrini iddia etmək və bu fikri müdafiə etməyin özü qulat fikir sayılır. Yəni, həddi aşmaq sayılır. Necə ki, bunu İmam Rıza rahimahullah demişdi. Hansı ki, bu rəvayəti Əlləmə Məclisi Biharul Ənvarda 44-cü cild 271-ci səhifədə nəql etmişdi. Belə ki, Əbi Silə Əl-Hərvi deyir ki, mən İmam Rızaya dedim. Dedim ki, ey İmam, Küfə şəhərində bir dəstə cəmaat var ki, onlar iddia edirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm heç vaxt namazda səhv etməyib. Və İmam Rıza deyir, Kəzzəbu. Yəni, onlar yalan danışdılar. Lə'nəhumullah. Allah onlara lənət etsin. İnnəlləzi lə yəshu huvallahu'l-ləzi lə iləhə illəhu. Səhv etməyən yalnız və yalnız Allahdır. Hansı ki ondan başqa ilah yoxdur. Fikir verin. İmam Rıza özü bu fikri iddia edənləri yalanlayır və lənətləyir. Deməli, bu gün hansı şiyə və hansı şiyə müəllifi Əbu Hüreyrənin Peyğəmbərin namazında səhv etməsi ilə əlaqəli hədisini yalanlayırsa və bunu qəbul etmirsə, deməli, o şəxs özü İmam Rızanın dili ilə lənətlənmiş şəxslərin sırasına daxil olur. Necə ki, şiələrin məşhur alimi Şeyx Saduq Mən lə yəhdurhul fəqih adlı kitabında birinci cilddə 360-cı səhifədə deyir. Deyir ki,
Yani Peygamber sallallahu aleyhi ve sellem səhv edə bilər. Ancaq onun səhv etməsi bizim səhv etməmiz kimi deyil. Çünki onun səhvi Allahdandır. Və Allah subhanahu taala ona namazda və ya başqa ibadətlərdə bir şeyi unutdurur, səhv elətdirir insanlara öyrətmək üçün. Ki insanlar da səhv edəndə Peyğəmbərə baxıb bu məsələni bu cür həll etsinlər. Çünki o da bir bəşərdir. Və Şeyx Sadıq sözünün davamında deyir ki, bizim səhvlərimiz isə şeytandandır. Bu da Şeyx Sadıq. Hansı ki, şeylərin etiqadına görə sözü və əməli etiqadı doğru olan bir şeyx. Özü bu məsələni təsdiqləyir. Şübhələrdən biri də budur ki, Abu Hüreyrə radiyallahu anhu Müslimin rivayet etdiyi hədisdə 2601-ci hədisdə Peyğəmbərin belə dediyini nəql edir. Nəql edir ki, Allahım, mən Muhammed bir bəşərəm, bir insanam və insanların qəzəbləndiyi kimi mən də qəzəblənirəm. Və səndən bir əhd almışam. Yəni, əgər mən hər hansı bir möminə əziyyət vermişəmsə, onu vurmuşamsa, yəni haqsız yerə onu söymüşəmsə, mənim bu ona verdiyim əziyyəti və onu söyməmi onun üçün kəffarə et. Və qiyamət günü mənə yaxınlaşması üçün bir vasitə et. Və bu hədisə də şübhə edib, dedilər ki, Abu Hüreyrə bu hədisə özündən uydurub. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm mümkün deyil ki, yəni bəşər kimi qəzəblənsin və haqsız yerə kiməsə buğz etsin və ya kimisə söysün, lənətləsin və s. Və iddia etdilər ki, bu hadisi Abu Hüreyrə özündən uydurub. Bunun cavabında mən deyirəm ki, birincisi, bu hadisi tək Abu Hüreyrə nəql etməyib. Bu hadisi Ənəs ibn Məlik, Ayşə radiyallahu anhə, həmçinin Cabir ibn Abdullah da nəql etmişdi. Və ikincisi, bu hadis elə şiələrin öz kitablarında da nəql olunmuşdu. Necə ki, Muhammed Baqir deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi. Dedi ki, İnnəmə ənə bəşər. Yəni, həqiqətən mən bir bəşərəm, razı da ola bilərəm, qəzəblənə də bilərəm. Və hansı ki, bir mömini söymüşəm və ona bəddua etmişəmsə, bu onun üçün kəffarə olsun və onun üçün bir təmizlənmə vasitəsi olsun. Və bunun əksinə, bir kasıbı, bir kafiri sevmişəmsə və ona dua etmişəmsə, hansı ki bu ona layiq deyil, qoy bu da onun üçün əzab olsun və bəla olsun. Hansı ki bunu Məclisi Biharul Ənvarda 101-ci cilddə 290-cı səhifədə nəql etmişdi. Və buna oxşar bir hədisi, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin bu cür qəzəblənməsi ilə əlaqəli bir hədisi Kuleynidə Kitabul Kafidə 4-cü cild 40-cı səhifədə nəql etmişdi. Və bu mənbələrə müraciət edən bu məsələdə kifayət qədər cavab tapacaq. Həmsinin şiələrin Abu Hüreyrə barəsində başqa bir iftiralar da var.
O da Abu Hureyre'nin naklettiği bu hadisle alakalıdır. Hansı ki Abu Hureyre nakletmişti ki Peygamber sallallahu aleyhi ve sellem yatıp kalmıştı ve sahabeler onunla birlikte yatıp kalmıştı ve hatta güneş doğdu. Yani hulasa Peygamber sallallahu aleyhi ve sellem sübh namazını kılabilmemişti. Ve bu hadisi İmam Müslim nakledir. 680. hadisdir. Ve iddia ettiler ki Şiyeler ve bazı Şiye müellifleri bu hadisi Abu Hureyre özünden uydurup Peygamber sallallahu aleyhi ve sellemin yatıp kalması ve bir namazı bu cür geciktirmesi gayrimümkündür. Ve bu iftiranın ve bu şüphenin cevabında ben deyirəm ki aslında bu hadis Şiye mezhebinin öz kitablarında kifayet kadar nəql olunan bir hadisdir. Kifayet kadar sayda nəql olunmuş bir hadisdir. Ve ben tabii ki bu hadisleri bir-bir oxumaq niyetində deyiləm. Çünkü bu həm uzunçuluğa səbəb olacaq, həm də ki, vaxta aparacaq. Sənədləri deməklə kifayətlənirəm. Biharul Anvar kitabına 17. cild 103. sayfaya baxa bilərsiniz. Həmçinin Kitabul Kafi 1. cild 164. sayfə. Həmçinin Said adlı bir ravi deyir ki mən Cafer Sadiq'dan eşittim. İmam Cafer Sadiq dedi ki İnna Allah tebaraka ve teala anama Rasulullah an salatil fecri hatta talaati şems. Sümme qama fabada'a fa salla rak'atayn allatayn qabla al-fajr thumma salla al-fajr. İmam Cafer Sadiq deyir ki Allah Subhanahu taala öz resulunu yatıstırdı. Yani bunu Allah etti. Yani sübh namazına dura bilmedi. Hatta güneş çıktı. Sonra peygamber kalktı. Sübh namazından qabaq ki, iki rükəti, yani sübh namazının sünnetini qıldı, sonra da fəcr namazının özünü qıldı. Hansı ki bu hadis, Mən lə yahturuhul fəqih, 1. cild, 358. sayfədə, Biharul Anvar, 17. cild, 107. sayfədə nəql olunmuşdu. Belə bir hadis, yenə də Cəfər Sadiqin vasitəsilə nəql olunmuşdu ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sübh namazına yatıb qalmışdı və qıla bilməmişdi. Və günəş çıxır, sonra Peyğəmbər sallallahu aleyhi ve sellem yuxudan oyanır və sübh namazını qılır. Bu da Kitabul Kafidə Cafer Sadiqin vasitəsilə Peyğəmbərdən nəql olunmuş bir hədisdir. 3. cild 294. sayfada. Həmçinin Biharul Anvar 17. cild 104. sayfə. Həmçinin Tefsiru Nuru Səqaleyn kitabı 4. cild 256. sayfə. Abu Hureyre barədə olan şübhələrdən biri də onun rəvayət elədiyi bu hadis barəsindədir. Hansı ki o Peyğəmbər sallallahu aleyhi ve sellemin belə dediyini nəql etmişdi. Bir nəfər inəyi minib onu sürürdü. Və inək başını ona çevirib belə dedi. Allah məni minmək üçün deyil, yer şumlamaq üçün yaratmışdı. Və bu vaxt Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, mən, Abu Bakr və Ömər buna iman gətirdik. Həmçinin bu barədə başqa hədislər də var. Hansılar ki, o hədislərdə deyilir ki, günlərin bir günü bir qurd bir quzunu apardı.
Çoban da düştü onun dalınca ve elə bu zaman qurd üzünü çobana tutup dedi. Çoban, məndən başqa bir kimsə quzuları aslandan qoruya bilərmi? Və əshabələr Peyğəmbərin bu hədisinə təəccüblənəndə Peyğəmbər dedi ki, mən, Əbu Bakır və Ömər buna iman gətirdik. Hansı ki, bu hədislərdən görünür ki, inək və canavar danışmışdı. Və bu hədisi İmam Buxari 3471-ci hədisdə nəql etmişdi. Və bu hədisə şübhə edirlər və deyirlər ki, necə oldu ki, inək danışdı və necə oldu ki, canavar danışdı. Əslində, bu məsələ ilə əlaqəli danışılacaq çox şey var. Və bu yerdə ortaya bir sual çıxır. Bəs necə oldu ki, qarışqa Süleyman əleyhissalamla danışdı? Və necə oldu ki, hudhud quşu, şanapipik və başqa heyvanlar Süleyman əleyhissalam ilə danışdı? Yəni, biz bilirik, heç olmasa inəkdən və canavardan bir səs çıxır. Özlərinə məxsus bir səs çıxır. Amma qarışqadan heç bir səs də çıxmır. Bəs o Süleyman əleyhissalam ilə necə danışdı? Hansı ki Allah Subhanahu taala qarışqanın Süleyman ilə söhbətini Nəml surəsində, Qarışqa surəsində açıq aydın deyir. Öz kitabında, öz kəlamında. Onda elə çıxır ki, şiələr canavarın və inəyin danışmasına şübhə edirlərsə, onda Quran-ı Kərimdə olan bu ayələrə də şübhə etməlidirlər. Deməli, o zaman elə çıxır ki, qarışqanın Süleyman əleyhissalamla danışması Quranda yox, məhz Əbu Hüreyrənin rəvayəti ilə hədislərdə varid olsaydı, şiələr də bunu rahat bir şəkildə inkar edər və buna görə bunu Əbu Hüreyrə uydurub deyə onun üzərinə iftira atardılar. Bu məsələnin birinci tərəfi və məsələnin ikinci tərəfi də odur ki, bu hədis və bu hədislərdən betərləri və hətta insanı dəhşədə salan hədislər var. Hansı ki, bu hədislər Şiə məzhəbinin kitablarında nəql olunmuşdu. Necə ki, Əl-Xəraic Vəl-Cəraih kitabına baxa bilərsiniz. İkinci cild 496-cı səhifəyə. Həmçinin Əs-Səqib Fil-Mənaqib kitabı 72-ci səhifəyə. Və ümumiyyətlə bilmək lazımdır ki, Əbu Hüreyrədən rəvayət olunan heyvanların danışması haqqında olan hədis səhihdir. Və ümumiyyətlə istərdim ki, biləsiniz ki, Əbu Hüreyrədən rəvayət olunan bütün hədislər, Əbu Hüreyrənin rəvayət elədiyi bütün hədislər Şiə məzhəbinin mötəbər kitablarında Əhl-i Beyt tərəfindən nəql olunmuşdu. Məsələn, onların təəccübləndiyi bu hədisi elə öz kitablarından oxuya bilərlər. Biharul Ənvar 19-cu cild 129-cu səhifədə. Və əgər sizi canavarın və öküzün danışması təəccübləndirirsə, onda öz mötəbər kitablarınızda rəvayət olunan bir neçə hədislə sizi tanış eləmək istəyirəm. Hansı ki, məclisi Biharul Ənvarda 65-ci cild 79-cu səhifədə belə bir bab, yəni belə bir bölüm açır. Tülkü, doğuşan və aslanın, yəni şirin danışması bölümü. Və orada da kifayət qədər rəvayətlər var. Hansı ki, Mədinənin kənarında
canavarın peyğəmbərlə danışması, həmçinin iki canavarın Əliyə salam verməsi, həmçinin atın və ilanın danışması, həmçinin dəvə ilə paltarın söhbət eləməsi, həmçinin düyünün danışması və badımcanın Əliyə şəhadət verməsi və s. və ilaxır. Hansı ki, Mədinətul Məacizdə 1-ci cild 266, 273, 288, 299 və 418-ci səhifələrdə bu dediklərimi tapa bilərsiniz. Həmçinin şiələr Əl-Qatra adında kitabları var. Həmin kitabın 1-ci cildinə 113-cü səhifəsinə baxsalar. Həmçinin Əl-Xaraic adlı adını bayaq qeyd elədiyim kitaba 2-ci cildə 504-cü səhifəyə 521 və 523-cü səhifələrə müraciət etsələr, heyvanların danışması haqda rəvayətləri eşitəndə və ya oxuyanda heç də təəccüblənməzlər. Və həmçinin bu yerdə mənim yadıma bir hədis düşdü, hansı ki bu hədisi mən Səqələyin hədisi ilə əlaqəli keçən silsilə dərslərimizdə qeyd eləmişdim. Hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləmin uzun qulağı Ufeyr Peyğəmbər ilə danışır və deyir ki, atam anam sənə fəda olsun, ey Allahın Rəsulu. Hansı ki bu hədis Usul-i Kafidə mövcud olan bir hədisdir. Onda görəsən, bu hədislərə şiələr və onların müəllifləri nə deyirlər? Həmçinin Abu Hüreyrə radiyallahu anhu nəql etmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm əmsi Abu Talib vəfat edəndə ona dedi ki, Lə iləhə illallah de. Hətta bu kəlməyə görə qiyamət günü sənə şahid ola bilim. Və sonra Abu Talib bu kəlməni deməkdən imtina edir və müşrik olaraq ölür. Və hansı ki, sonra buna görə Əl-Qasas surəsində 56-cı ayə nazil olur. Və Allah Subhanahu taala həmin ayədə buyurur ki, İnneke la tehdi men ahbabta velakin Allah yehdi men yasha ve huwa a'lemu bil muhtedin. Yəni həqiqətən sən öz sevdiyini, istədiyini hidayətə gətirə bilməzsən, Allah isə istədiyinə hidayət verər. Və bu hədisi Abu Hüreyrə nəql etmişdir. Şiə müəllifləri bu hədisə də şübhə ilə yanaşırlar. Və iddia edirlər ki, bu hədisi Abu Hüreyrə özündən uydurmuşdu. Və bu şübhənin cavabında mən deyirəm ki, əvvəla Abu Talib iki şəhadəti, kəlmə-i şəhadəti demədən və bundan imtina edərək ölməsi və müşrik olaraq ölməsi ilə əlaqəli hədisi təkcə Abu Hüreyrə nəql etməyib. Bunu sahabələrdən Abbas, Cabr ibn Abdullah və Abu Sa'id Al-Xudri radiyallahu anhunda nəql etmişdilər. Bu məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi bundan ibarətdir ki, bu hədis, yəni Abu Hüreyrənin nəql etdiyi bu hədis şiə kitablarında da mövcuddur. Məsələn, bayaq qeyd etdiyim Əl-Qasas surəsi 56-cı ayənin təfsirinə baxa bilərsiniz. Təfsirul Qummidə. Həmçinin Biharul Ənvar kitabına 22-ci cild 277-ci səhifəyə müraciət edə bilərsiniz. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, başqa bir hədisdə, qiyamət günü cəhənnəmdə ən yüngül əzab çəkənlərdən birisi də Abu Talib olacaq.
Yani Peygamber sallallahu aleyhi ve sellem onun cehennemden çıkabilmesi için şefayet edebilmese de hiç olmasa cehennemde azabının yüngül olması için Allah'a dua edecek. Ve bunu Şia alimi Er-Ravendi özünün En-Navadir adlı kitabında 10. sayfada qeyd edir. Qeyd edir ki, Peygamber sallallahu aleyhi ve sellem dedi ki, cehennemde en yüngül azab çeken benim emim olacak. Ve sonra o azabdan bəhs eləyir Peygamber sallallahu aleyhi ve sellem. Hatta ayakları bir çuxura koyulacak, yanar bir çuxura, onun istisinden insanın beyni kaynayacak. Hemçinin Abu Hureyre radiyallahu anhu rivayet etmiştir ki, Allah subhanahu ta'ala elə bir peygamber göndermemişti ki, o peygamber çobanlık etmesin. Ve bu hadisi İmam Buhari 2262. hadiste nəql etmiştir. Ve bazıları da bu hadise şüpheyle yanaşmışdılar. Ve iddia etmişdiler ki, Abu Hureyre bu hadisi özündən uydurmuşdu. Ve amma aslında bu hadis Şiyə məzhəbinin bir çox kitabında nəql edilmişdi. Məsələn, İmam Muhammed Baqir özü demişdi ki, Allah'ın peyğəmbərləri içərisində elə bir peyğəmbər yoxdur ki, çobanlıq etməsin. Əl-Məhəccətül Beyda kitabı 4. cild 128. səhifə. Həmçinin Abu Hüreyrə rəvayət etmişdir ki, İbrahim əleyhissalam ilk sünnet olunan şəxsdir. Və o 80 yaşında özünü qudum ilə, yəni bir balta ilə sünnet etmişdi. Və bu hədisi İmam Buxari 3356 nömrəli hədisdə, İmam Müslim 2370 nömrəli hədisdə nəql etmişdi. Və Şiə müəlliflərindən bir çoxu iddia edir ki, bu hədisi Abu Hüreyrə özündən uydurmuşdu. Və əslində bu hədis Şiə məzhəbinin bir çox kitabında nəql edilmişdi. Məsələn, Əhl-i Beyt imamlarından İmam Kazım deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, İbrahim əleyhissalam 80 yaşında özünü sünnet etmişdi. Ni'matullah el-Cezayir'in Qissasul Enbiya adlı kitabına baxa bilərsiniz. Məşhur Şiyə aliminin məşhur kitabıdır. 113. səhifəyə. Ümumiyyətlə, bu yerdə bir neçə şey qeyd eləmək istəyirəm. İstər bu hədislər və istər bundan qabaq qeyd elədiyim hədislərlə əlaqəli, ümumiyyətlə, Səqələyin hədisi ilə əlaqəli dərslərin sonlarında qeyd eləmişdim ki, Şiə məzhəbində hədis elmi yox idi və belə bir elmə onlar sahib olmayıblar. Ona görə Şiə müəllifləri baxırlar. O hədislər ki, onların ağıllarına, fəlsəfələrinə uyğun gəlmir, o hədisi rədd edirlər. Bu hədis ki, onların məzhəblərinə və fikirlərinə müvafiqdir, o hədisi qəbul edirlər. Və bu yerdə də bir şey xatırladıram ki, onların Abu Hüreyrənin hədisləri ilə əlaqəli ortaya atdıqları bütün şübhələrin cavablarını elə öz kitablarında tapa bilərlər. Çünki Abu Hüreyrə radiyallahu anhunun nəql etdiyi elə bir hədis yoxdur ki, o hədis Əhl-i Beyt imamları tərəfindən nəql edilməsin.
Və bu hədislər rafizlərin öz kitablarında olmasın. Və bugünkü dərsi tamamlayıram və növbəti dərslərdə Əbu Hüreyrənin üzərinə atılan başqa iftiralardan danışacağım və o şübhələrin hamısına Şiə məzhəbinin öz kitabları ilə cavab verəcəm. Doğrusunu Allah bilir. Subhanak Allahumma və bihamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.